Azərbaycanın işğal altında olan ərazilərində yerləşən Ermənistan hərbi hissələri növbəti dəfə təcavüzkar əməllərini davam etdirərək, ağır artilleriya qurğularından Azərbaycan silahlı qüvvələrinin cəbhə boyu mövqelərinə və mülki əhalinin yaşadığı əraziləri intensiv atəşə tutmaqla beynəlxalq humanitar hüquq normalarının tələblərini kobud surətdə pozub. Belə ki, Ermənistan silahlı qüvvələri iyulun 4-də saat 20 radələrində Azərbaycanın işğal olmuş ərazilərindən Füzuli rayonunun Alxanlı kənd sakinləri 1966-cı il təvəllüdlü Allahverdiyeva sahibə İdris qızı və onun nəvəsi 2016-cı il təvəllüdlü Quliyeva Zəhra Elnur qızı həlak olub. Digər mülki şəxs 1965-ci il təvəllüdlü Quliyeva Səlminaz İltifat qızı isə ağır bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Hərbi hospitala çatdırılaraq əməliyyata götürülən Quliyeva Sərvinaz İltifat qızının səhhəti hazırda stabildir. Bu barədə Füzuli rayon mərkəzi xəstəxanasından AzərTAC-a bildiriblər. Hadisə ilə bağlı beynəlxalq qurumlar məlumatlandırılıb. Azərbaycan silahlı qüvvələrinin bu istiqamətdə yerləşən bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində düşmən susdurulub. Xanım Nağıyeva, Tahirə Məmmədov, Elmin Laçınov, AzərTAC, Füzuli.